Xəbər verdiyimiz kimi, aparıcı Vüsalə Əlizadənin qardaşı avto qəzada dünyasını dəyişib. Artıq 2 aya yaxındır ki, Vüsalə efirə çıxmadığı üçün dostları, həmkarları ona dəstək olurlar. Müğənni Ayan Babakişiyeva Vüsalənin fotosunu paylaşaraq, "Səni bugün gördüm, halsız və yorğun üzünü. Gözünün yaşı durmadan necə axırdı üzündən. Elə bil, baxışların ilə dünyanın sonunu izləyirdin. Sanki aldığın nəfəs belə dar gəlirdi sənə. İçimi parçaladın. Eləmə belə canım Vüsalə. Üzün ağ olsun. Bütün ailən, qohumların üçün əlindən gələni etmisən. Balan var. Güclü olmaq məcburiyyətindəsən. Səni sevən bu qədər insan üçün, ailən, dostların üçün. İşinin başına dönməlisən. Düşünürəm elə qardaşımızın da ruhu şad olar." Sözlərini yazıb.